Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Haber verdiğimiz kimi, Azerbaycanla Türkiye arasında bağlanmış hərbi sahədə əməkdaşlıq haqqında sazişi əsasən Azerbaycan-Türkiye birgə təlimi keçirilir. Oxu24.com Türkiye Milli Müdafiə Nazirliyinə istinadla haber verir ki, təlimlərə qardaş ölkənin hərbi hava qüvvələrinə məxsus Fon 6 qırıcıları da cəlb edilib. Qeyd edək ki, Azərbaycan ordusu və Türkiyə Silahlı Qüvvələrinin müxtəlif qoşun növlərinin şəxsi heyəti, döyüş və xüsusi təyinatlı mühəndis istehkam texnikası, həmçinin hərbi aviasiya vasitələrinin cəlb olunması ilə keçirilən təlim Bakı şəhərini, eləcə də Astara, Cəbrayıl və İmişli rayonlarının ərazilərini əhatə edir.